Əməkdar artist Mətanət İskəndərli yaşadığı çətin günlərdən danışıb. Yenilik Az xəbər verir ki, bu haqda sənətçi A-dan Z-yə verilişinə qonaq olarkən söz açıb. İskəndərli Türkiyədə baş verən faciənin görüntülərini izlədikdən sonra bu fikirləri qeyd edib. Qalanlara yanıram, o anı yaşamışam, 19 gün reanimasiyada qaldım. Təsəvvür edin ki, hər an vidalaşırdım dünya ilə, öləcəyimi hiss edirdim. Həmin an qorxmadım, çünki bilirdim ki, Allaha qovuşuram. Başıma bir iş gələndə deyirəm, Allahım, bu mənim cəzamdır, yoxsa imtihanım. Həmişə belə dua edirəm. Əgər cəzamdırsa, Allah məni bağışla, yox imtihandırsa, məni bu imtihandan üzü ağ çıxart.